ATV xəbərə baxırsınız. İşğaldan azad edilən ərazilərdə həyata keçirilən humanitar mina təmizləmə fəaliyyətinə dəstək məqsədilə Dövlət Gömrük Komitəsi Mina Təmizləmə Agentliyinə 5 təlim keçmiş it iyan edib. Bu məqsədlə Dövlət Gömrük Komitəsinin kinoloji mərkəzində keçirilən tədbirdə Mina Təmizləmə Agentliyinin idarə heyətinin sədri Vüqar Süleymanov və Dövlət Gömrük Komitəsi sədrinin birinci müavini Şahin Bağırov iştirak edib. Qeyd edilib ki, Mina Təmizləmə Agentliyi və Dövlət Gömrük Komitəsi arasında partlayıcı maddələrin aşkar edilməsi istiqamətində əməkdaşlığın gücləndirilməsi, təlimlərin və təcrübə mübadiləsinin təşkili gələcək birgə əməkdaşlığa fayda verəcək. Agentliyə iyan edilən itlərdən humanitar mina təmizləmə əməliyyatlarında istifadə etmək üçün ANAMA müvafiq təlimlər keçirəcək. Tədbirin sonunda 5 təlim keçmiş it, onların qeydiyyat sertifikatları, aksesuarları və daşınması üçün zəruri olan qəfəsləri ANAMA-ya təqdim edilib.